Nümayişi Azersel takdim eder. Çok güzel bir duygu. Bundan önce Ukrayna bir tane Ukrayna turnuva vardı. Orada da şampiyon olduk. Bu üst üste hep devam ediyor şampiyonluklarımız hep devam ediyor. İnşallah devamı gelir. Turnirde iştirak etmek komandamız için yaxşı təcrübə oldu. Müxtəlif ölkələrin komandaları ilə gücümüzü sınamaq imkanı əldə etdik. Vurduğum qollarla komandama xeyir verməyə çalışdım. Azərbaycandan xoş təəssüratlarla ayrılırıq. Yüksək qonaqpərvərliyinizə görə təşəkkür edirik. Turnuvanın başından beri şampiyonla inanıyorduk. Sonunda da şampiyon olduk. Tabii arkadaşlarımla ben çok mutluyuz. Ya tabii en iyi oyuncu arkadaşlarımın sayesinde seçiliyorum. Onların bana verdiği destek olmasa bunu da olamazdım. Onlara tekrar teşekkür ediyorum. Futbol sonuçta bir takım oyunu. Tabii gerçekten güzel bir organizasyon oldu. Çok zorlu maçlar oynadık. Bu yüzden de Azerbaycan Futbol Federasyonu'na teşekkür ediyoruz. Azerbaycan yığmasını təbrik edirəm. Finalda məğlub olsa da yaxşı oyunu maaş etdirdi. Bu cür yüksək səviyyəli turnir təşkil etdiyinə görə AFA rəhbərliyinə minnətdarlığımı bildirirəm. Həmçinin turnirdə iştirak etmək üçün dünyanın müxtəlif ölkələrindən təşrif buyuran komandalara təşəkkür edirəm. Almanya vətəndaşıyam və təbii ki futbola böyük marağımız var. Ona görə bu cür layihədə iştirak etməyi özümüzə borc bildik. Bizim AFA ilə gözəl əlaqələrimiz var. Çalışacağız ki bundan sonra da əməkdaşlığımız yüksək səviyyədə davam etsin və başqa layihələrdə də birgə iştirak edək. Növbədə təbrik edirəm, çünki çox gözəl turnir təşkil etdik və sevinci haldır ki final oyunda baxmayaraq ki 17 yaşa qədər turnir təşkil edirik, amma azərkeşlərin sayı da az deyil idi. Bu da bizi sevindirir. Ümumiyyətlə hesab edirəm ki bu turnir ildən ilə təşkilat baxımından, komandanın güclərindən, keyfiyyətdən baxımından daha keyfiyyətli olur. Bildiyiniz kimi 3 il bundan qabaq bu turnirin təməlini qoyanda bizdə ancaq 8 komanda var idi. Hal-hazırda artıq 12 komanda var. Biz çalışacağıq minimum 12 sayını da saxlayaq. Növbəti illərdə də təbii ki bu turniri davam etdirəcəyik. Çünki bunun gözəl bir ənənəsi var artıq. Artıq beynəlxalq səviyyədə, yəni beynəlxalq təşkilatlar, futbol federasiyalar artıq bu turniri bilirlər. Gördüyünüz kimi komandalardan da görsənir ki komandalar istəyirlər bu turnirdə iştirak etmək. Türkiyə komandasını təbrik edirəm. Həqiqətən çox gözəl bugün futbol nümayiş etdirdilər. Bu oyundan başqa əvvəlki yarım finalda da Yaponiyaya qarşı da bildiyiniz kimi qalib gəlmişdilər. Həmin oyunda çox maraqlı bir oyun idi. Yəni Türk komandasını, bu gəncləri təbrik edirəm. Gözəl komandaları var və təbii ki bizim komandamıza da arzulayıram ki növbəti illərdə də minimum nəticə ikinci yer olsun. Finala gəlsinlər, çıxsınlar. Bu bizim komanda üçün gözəl bir təcrübə idi.